Bəzi hallarda sahibkarlar problemlərlə üzləşirlər. Bəzi məmurlar onların layihələrinə şərik çıxmaq istəyir və gəlirlərinə göz dikirlər. Oxuazın xəbərinə görə bunu Azərbaycan Prezidenti İlham Əliyev, Seymur Orucov Axsafaron İcra Hakimiyyətinin, Elçin Rızayev isə İmişli rayon İcra Hakimiyyətinin başçısı vəzifələrinə təyin olunmaları ilə əlaqədar video formatda qəbul edərkən deyib. Dövlət başçısı deyib ki, məmurlar tərəfindən bu cür addımların atılmasına qətiyyən yol vermək olmaz. Prezident yeni icra başları qarşısında investorların cəlb edilməsi istiqamətində də tapşırıqlar qoyub. İndi dünyada investisiyalar uğrunda mübarizə aparılır. Ölkələr öz təkliflərini irəli sürürlər ki, investorları cəlb etsinlər. Buna görə də siz yerli sahibkarları inandırmalısınız ki, onlar sizin rayona sərmayə qoysunlar, iş yerləri yaratsınlar. Beləliklə, rayonların inkişafına töhfə versinlər. Bəzi hallarda sahibkarlar iş görmək istəyir, ona min cür əziyyət verilir. Buna heç cür yol vermək olmaz.